Hə dostlar, bir pay səhərini şimal bölgəmizdə açıb üst tuturuq Qubanın mərkəzinə. Hə dostlar, gəldik çıxdıq Qubanın mərkəzindəyik. Bazarlıq eləyən kim, tələsən kim, salam necəsiz? Gəlmişəm bir bəxtimi burada da sınayım, görüm. Salam əleyküm. Azərlotariyanın Qubanın tam mərkəzində yerləşən satış məntəqələrindən birinə yaxınlaşıram. Satıcı yerindəcə mənə biletin alış qaydasını göstərir. Aha, təsdiqlə. Vəssalam. Aha, bu qədər rahat. Vəssalam. Bəli, Allah xeyir versin. Əlim yüngüldür. Yaxşı. Hə dostlar, deməli, bax, hər gün siz, bax, tirajlı lotereyanı gördüyünüz kimi Xəzər TV-nin efirində 19.45-də oynaya bilərsiniz. Eyni zamanda Azərlotariyanın YouTube kanalında da hər gün tirajlı oyunları izləyə bilərsiniz. Lotereya almaq istəyənlər satış məntəqələrinə yaxınlaşıb həm öz sevimli rəqəmlərini, həm də aparatın təqdim etdiyi rəqəmləri seçə bilərlər. Qubada gəzirik, Azərlotariya ilə bərabər bütün Azərbaycanımızı səyahət edirik, gözəl bir proyektimizdir. Hə dostlar, bu dəfə fərqlilik olsun deyə təsadüfi bir qapıya qonaq getmək istədim. Aynurə xanım həkimdir. Yoldaşı Şahin bəy də Quba rayon mərkəzi xəstəxanasında çalışır. Bu evlilikdən iki gözəl balaları var. Bu evi bərəkətli edən əsas insan isə Minayə anadır. Ailənin uğurlu olması həm də bir şansdır. Şans demişkən, isti qonaqpərvərlikdən necə xumarlandımsa, nəyə gəldiyimi az qala unutmuşdum. Yeyib, içib, şəkil çəkdirəndən sonra gəldik əsas məsələyə. Hə, doktor, şanslı ailə siz oldunuz. Ona görə də gedək, o bileti mən alacam sizin üçün. Oynayarsınız, amma mənə nəticəsini deyin, İnşallah, yaxşı? İnşallah, söz. Gedək mi? Gedək. Getdik. Yola düşürük Qubadakı misli məntəqəsinə. Yeri gəlmişkən, siz tirajlı lotereyaları yaşadığınız yerdə Azərlotariyanın satış nöqtələrindən, misli məntəqələrindən və Azərpoçtdan əldə edə bilərsiniz. Yox, bu tamamlandı. İndi 1B üçün 4 dənə eynir, 1-dən 20-yə kimi deyə bilərsiniz. 7. Aynurə xanım öz sevimli rəqəmləri ilə bilet almaq istədi. Ümid edirəm, düşərli olar. Lotereyadan da bir dənəsini sizə hədiyə edirik. Mənim adımdan, mən hədiyə verirəm bunu. Bu bugünün jackpot. Bugün oynanılacaq oyunların jackpot rəqəmləridir. Ola bilər bugün kimsə onu udmuş olsun. Amma hər günün jackpotu olur və 4+4, 5+36 və Super Kino tirajlı oyunlarında hər gün jackpot oynanılır. Bu sizin ola bilər. Bilmədim, Aynurə xanım uddu ya yox, amma bu oyunda hamımız qalibik. Çünki tirajlı lotereya üçün etdiyimiz ödənişlərin bir hissəsi Azərlotariya tərəfindən Qarabağ dirçəliş fonduna köçürülür. Qubayla sağollaşıb, üst tuturuq Azərbaycanın digər bölgələrinə. Hansı bölgəyə bunu növbəti vlogumuzda izləyəcəksiniz?